Sabahınız xeyir olsun ölkəmizdə və dünyada baş verən ən son iqtisadi yeniliklərlə Ekonomiks'in axşam buraxılışı efirdədir. Azərbaycanda icbari tibbi sığortanın tətbiqinə 2015-ci ildən başlanacaq. Milli Məclisin Sosial Siyasət Komitəsinin sədri Hadır Əcəblinin sözlərinə görə yeni sistem səhiyyə sisteminin daha da inkişaf etdirilməsi və tibb işçilərinin əmək haqlarının artırılmasına xidmət edəcək. Bu məsələyə nəhayət start verildi. Baxmayaraq ki, uzun müddət bundan qalan qanun qəbul olunub. Bu qanunun nə üçün getmirdi bunun səbəblərindən biri? Bütövlükdə səhiyyənin maliyyələşməsidir, inqilabi dəyişikliklərin olmasıdır. Səhiyyənin maliyyələşməsi kökündən dəyişəcək. Bu addımı atmağa sözün əslində arasında cəsarət edən adamlar tapılmırdı. Biraz burada bürokratik əngəlləri vardı, biraz burada tənbəllik elementləri vardı. Onlar hamısı Allaha şükür aradan qaldırılır. Düşünürəm ki, bu addımlar atılandan sonra həkimlərin əmək haqqısında da kəskin sürətdə fərq olacaq. Ölkədə pensiya plus xidmətinə qoşulanların sayı artıb. Paytaxtla yanaşı Gəncə və Sumqayıt sakinləri də yeni xidmətin istifadəçiləridirlər. Bütün pensiyaçıların xidmətə cəlb edilməsi üzərində isə hazırda iş aparılır. Pensiyaçıya verilən borc, borca görə pensiyaçı heç bir faiz dərəcəsi, heç bir komisyon haqqı banka ödəmir. Həmən vəsait nağd şəkildə bankomatlardan çıxarıla bilməz. Bir də üstünlüyü ondan ibarət ki, bunun üçün əlavə hər hansısa bir kartın alınmasına ehtiyac yoxdur. Pensiyaçıların əllərində olan karta həmən limit açılır və onlar həmən özlərində mövcud olan PIN kod vasitəsilə, həmən kartları vasitəsilə yaxınlaşıb əməliyyatlarını həyata keçirə bilərlər. Ukrayna iqtisadiyyatı kritik vəziyyətdədir. Ölkə defoltun bir addımlığında dayanıb. Bir sıra dövlətlər rəsmi Kiyevə yardım etməyə hazır olduqlarını bəyan ediblər, amma maliyyə tranşı yeni prezident seçkilərindən sonra baş tutacaq. Danışıqlar apara biləcəyimiz bir nəfər təyin olunan kimi maliyyə yardımı barədə təşkilərimizi irəli sürəcəyik. Doğrudur, ölkə çox çətin dövr yaşadı. Ukrayna regionda olduqca vacib mövqeyə malikdir. Məhz buna görə görəcəyimiz işlərin nəticələrinə zəmanət almalıyıq. Avropa Mərkəzi Bankı Eltronun yeni proqramının icrasına başlamaq niyyətindədir. Məqsəd bankların likvidliyini təmin etməkdir. Eltron proqramı Avropanın bank sistemində əhəmiyyətli dərəcədə likvidliyi təmin edir. Proqramın sona çatması ilə likvidliyin sadəcəliyində kəsinti effekti yaranacaq. Biz məhz bundan ehtiyat edirik. Bunun likvidliyin maliyyələşməsini təmin etmək üçün bir sıra variantları nəzərdən keçirdik. Hazırda idarə heyəti bu məsələ ilə bağlı aktiv müzakirələr aparır. Yeni proqram bu və digər halda başlayacaq. Birləşmiş Ştatlarda yanvar ayında 1,3 milyon avtomobil satılıb. Bu isə 18%-li artım deməkdir. General Motors avtomobilləri üzrə satışlar 12%, Ford üzrə 8%, Chrysler üzrə 9%, Nissan üzrə 11%, Toyota üzrə 6%, Honda üzrə 8%, BMW üzrə 9% artıb. Avtomobil konsernlərindən yalnız Volkswagen-də 5%-li azalma qeydə alınıb. Məlumatı Automotive News agentliyi. Amerikanın fond bazarlarında eniş qeydə alınıb, Yaponiyanın Nikkei 225 indeksi təxminən 0,4% ucuzlaşıb. Avropa birjaları da mənfi dinamika nümayiş etdiriblər. Amerikada light neftdə 0,53% ucuzlaşıb, hazırda bu markadan olan qara qızılın bir barelinin qiyməti 102 dollar 6 sentdir. London birjasında hərrəcə çıxarılan Brent nefti isə 0,51% enib və indi 110 dollar 12 sentə təklif edilir. Qızıl 0,15% ucuzlaşıb və indi bir unsiyası təxminən 1335 dollara təklif edilir. Gümüş dəyərini 0,7% itirib, hazırda onun hər unsiyası 21 dollar 80 sentə təklif edilir. Platinin qiyməti 1427 dollardır. Palladium və mis də ucuzlaşıblar. Alüminiumun qiymətində isə heç bir dəyişiklik qeydə alınmayıb. Avro dolların məzənnəsi 1.37.46-dır. Dollar yen 102.36-ya düşüb. Funt sterlinq dollar isə 1.66.94-ə mübadilə olunur. Dollar təxminən 78 qəpiyə yarımdır. Avro 1 manat 8 qəpiyə mübadilə olunur. Rusiya rublu 2,2 qəpiy, Türk lirəsi isə 36 qəpiyə yaxındır.
Regionların sosial-iqtisadi durumunun yüksəlməsi yerlərdə yeni və müasir tələblərə cavab verən xidmət mərkəzlərinin, istirahət komplekslərinin yaradılmasını zərur edir. Şəmkir rayonu da bu istiqamətdə həyata keçirilən layihələrlə xüsusilə diqqəti cəlb edir. Sinoji qrupa aid olan Excelsior Hotel Şəmkir qərb bölgəsinin simasının dəyişməsinə təkan verib. Excelsior Hotel regionlarda otelçiliyin inkişaf istiqamətində sinerji qrupun həyata keçirdiyi mühüm layihələrdən biridir. Mehmanxana kompleksi 41 standart, 6 biznes suit, 5 corner suit və prezident suit olmaqla 53 rahat otaq qonaqların xidmətindədir. Bütün nömrələrdə ən yüksək səviyyədə istirahət üçün hər cür şərait yaradılıb. Müasir havalandırma sistemi ilə təchiz edilən mehmanxananın Baku restoranında isə yerli və dünya mətbəxinin ən dadlı təmları təqdim edilir. Həmçinin qonaqlara Bar Brau'da Avstriya avadanlığı ilə yerindəcə istehsal olunan 28 növə yaxın pivə təklif olunur. Bundan başqa burada 750 adda yerli və xarici şərabın saxlandığı şərab evi fəaliyyət göstərir. Excelsior Hotelin nəzdindəki Jasmin Spa və Türk Hamamı da müştərilərin xidmətindədir. Sinirci qrup Şəmkir bölgəsindən bir neçə dənə layihə həyata keçirir. Onların uğurlu layihələrdən biri olan Excelsior Otel Mehmanxanasının açılışıdır. Cənab Prezident iştirak eləmişdi sonuncu bu bölgəyə səfəri zamanı. Bugün də sevindirici bir haldır ki, Excelsior Otel Şəmkir mehmanxanası artıq ilk böyük ölkə miqyaslı tədbirini keçirmişdi. Eyni zamanda belə bir tədbirlərin regionlarda keçirilməsi çox müsbət bir haldır və ümid edirik ki, bu tədbirlər artıq Azərbaycan digər bölgələrində də keçiriləcək. Mehmanxana kompleksində ən müasir avadanlıqlarla təchiz olunan Fərman Salmanov konfrans zalı mötəbər yerli və beynəlxalq tədbirlərə ev sahibliyi etməyə hazırdır. Qeyd edək ki, mehmanxananın 5 mərtəbəli binasının ümumi sahəsi 9000 kvadrat metrdir. Otelçilik biznesinin inkişafını özünün investisiya strategiyasının əsas istiqamətlərindən biri kimi dəyərləndirən Sinerji Qrup, bu sahəyə ayırdığı sərmayə vasitəsilə xüsusilə bölgələrdə turizm xidmətlərinin keyfiyyətinin inkişafına çalışır. Beynəlxalq turizm idarəçiliyi təcrübəsini Azərbaycanda tətbiq etməklə qrup artıq bir neçə uğurlu layihə ilə öz sözünü deməkdədir. Nəzakət Ağayeva, Fərux Qafarov, Ülvi Əzimzadə, Lider TV, Şəmkir. Bu qədər bu ekonomikdə təqdim edəcəyimiz sonuncu xəbər idi. Salamat qalın.